Alagözlüm. Tanışlarımızdan biri ona bel bağlama, unut dediyi gün sındı belim, tutuldu dilim. Ondan da əvvəl ürəyim. Axı sənə bel yox, ürək bağlamışdım. Yox, ürəkdən bağlanmışdım. Yoxsa ki öz bağladığını açmağa, sonra da heç nə olmamış kimi səndən uzaqlara qaçmağa. Nə var ki? Çarəsizlikdən unutmağa başladım. Alagözlüm. Bir də ayıldım ki, xəyallarım ətrafında dövr etdiyi günlərdə bizdən kənarda da çox şeylər dəyişib. İndi öz peykimiz var. Dolanır dünyanın başına. Mən də o peyk kimi sənin ətrafında fırlana bilərdim. Amma pərvanə kimi fırlandım. Sonra da səndə yandım. Bundan sonra unutmağa başladım. Alagözlüm. Eşitdim ki, indi bizdə kitablar dəfn edilir. Bilsən necə aradım o məzarlığa. Mənim də dəfn olunası bir kitablıq ümidim var axı, sənatda. Amma baş daşına adını yazmağa əlim gəlməz həyatda. Qoy dəfn edim, bəlkə elə beləcə yazdım. Unutmağa başladım. Alagözlüm. Bilsən necə çətindir hər gün 100 yol gördüyünü unutmaq. Özünün səsini, ətrini duymurmuş kimi tutmaq. Gözüm önündə ruha, kölgəyə, sonra da bir heçə çevriləcək qədər gücsüz deyilsən axı. Elə məndə də səni heç sayacaq qədər qüvvə yox. Amma unutmağın əlifbasıdır bu. Həyat adlı müəllimdən şillə yeyə-yeyə öyrənəcəyəm. Deyə-deyə öyrənəcəyəm. Unutmağa başladım. Alagözlüm. Unutmaq, bax elə bu şeirdən başlayır, bilirsən? İlk addımdır hisslərimi tökdüyüm bu cızma qara. Sonra da oxuyanlara gülə-gülə mən hara, sevgi hara deyib yalan qurmaqdır səni unutmaq. Şeirinə təxəyyülün məhsuludur, damğasına vurmaqdır səni unutmaq. Unutmağa başladım, alagözlüm. Bax, sevin. Unutmağa başladım.